Even though the title of this report shows that there has been progress since January, I am not completely sure. According to the work we have seen, or according to the work we have not seen, the discussions on the development report of the Bureau and Standing Committee at the ASP summer session, the head of the Azerbaijani delegation is Kamal Jafarov. Miqrasiya komitəsinin sədri Pierre Alain Frides, Qarağaqdərmənistan tərəfindən yerləşdirilən minallara görə insan ölümlərinin sayının artmasından dərin narahatlığını bildirib. Kamal Cəfərov isə üçtərəfli bəyanatın imzalanmasından sonra azad edilmiş ərazilərdə erməni minalları 20 azərbaycanlı mülki şəxsin ölümünə səbəb olduğunu söyləyib. Bu ermənistan tərəfindən törədilmiş növbəti hərbi cinayətdir. Məs bu parlament assambleyası Ermənistanı siyasi cəhətdən mina xərtələrini təhfil verməyə məcbur edə bilmədi. Bu sözləri də Kamal Cəfərov deyib. Azərbaycan nümayəndə heyətinin rəhbərinin müavini həmçinin Ermənistanın Aşbadakı deputatı Edmon Marukyanın yersiz ittihamlarına da cavab verib. Onun Marukyana cavabı sözlərlə yanaşı cənab prezidentin təmir yumruq jesti ilə də olub. Erməni deputat Marukyan çıxışında həm ölkəmiz, həm də Hərbi Qənimətlər Parkı ilə bağlı sayğısız ittihamlar irəli sürdü. Və mən də öz cavabımda ona onun cənab prezident tərəfindən yeni yaradılmış reallığın şərtlərini qəbul etməkdə çətinlik çətdiyini və onların bu günə qədər öz yaraddıqları saxta tarixlərə inandığı üçün və bunun da bu tramvayın əsas səbəbinin bu olduğunu qeyd etdim. Eyni zamanda qeyd etdim ki, Xankənddə, Xocəldə, Ağdərədə harda ki, Rusiya süvb məramları müvəqqəti olaraq yerləşdirilib, həmin ərazidə yaşayan erməni əsilli vətəndaşları da öz vətəndaşlarımız hesab edirik və həmin şəxslərin Azərbaycan cəmiyyətinə inteqrasiyası zaman məsələsidir. Bunun qarşısı alınma bilməz v biz bunu maksimum səbrlə və zamanla həll edəcəyik. Kamal Cəfərov bildirib ki, hazırda Qarabağda böyük yenidən qurma işlərinin birinci mərhələsindəyik. Gələcək üçün böyük potensial var. Riskləri minimuma endirmək, bölgədəki sabitliyi maksuma çatdırmaq üçün yeni əməkdaşlıq formatları yaradılıb. Xarici müəssisələr artıq azad edilmiş ərazilərdə fəaliyyət göstərməyə başlayıblar.